Niyə atalar çox vaxt unudulur? Hamımız eşitmişik. Ana müqəddəsdir, cənnət anaların ayaqları altındadır və sairə. Bəs ata? Niyə çox vaxt onu xatırlamırıq? Halbuki ailənin bütün ağırlığını səssiz və təmkinlə çiyinlərində daşıyan odur. Ata ən az qiymətləndirilən və ən çox unudulan insandır. Onu əsasən pul lazım olanda, evdə hər hansı nasazlıq və ya təmir işi görülməli olduqda, ağır yük daşımaq gərəkəndə yada salırıq. Atanı yalnız ata kimi deyil, həm də ailənin başçısı və ər kimi təsəvvür etmək vacibdir. Onlar güclü görünmələrinə baxmayaraq əslində çox həssasdılar. Xüsusən də 40 yaşdan sonra kişilərin sağlamlıq və həyat riski daha da artır. Ətrafımıza nəzər salsaq, çox vaxt belə mənzərə görürük. Ana var, amma ata yoxdur. Xala var, lakin həyat yoldaşı yoxdur. Bibi var, amma onun da əri yoxdur. Qadınlar öz hisslərini daha açıq şəkildə ifadə edə bilirlər. Əsəbləşir, küsür, ağlayır, danışır, qışqırır, sonra isə yüngülləşirlər. Atalar isə tamam fərqlidir. Onlar yaşadıkları narahatlıqları, sıxıntıları və ağrılarını içlərində saxlayır, heç kimlə bölüşmürlər. Ata çox vaxt bir neçə işin məsuliyyətini daşıyır, evə son dərəcə yorğun qayıdır. Amma bütün bunlara baxmayaraq, övladına diqqətlə baxır və soruşur: "Necəsən? İşlərin necədir?" Övlad isə çox vaxt düşünmədən avtomatik şəkildə cavab verir: "Normaldır." Sonra həyat davam edir. Sən ayaqqabılarını, gödəkçəni, papağını geyinib gedirsən. Bütün bunların əlinə möcüzə kimi düşdüyünü sanırsan. Amma bunlar heç də möcüzə deyil. Çünki bütün bunları sənin üçün edən atandır. O, çox vaxt öz ehtiyaclarından imtina edərək, övladının paltarsız, yeməksiz, təhsilsiz qalmaması üçün hər şeyi edir. Biz isə ananı sevməyə və qiymətləndirməyə öyrəşmişik. Amma atanı çox vaxt görməzdən gəlirik. Bəlkə də ən azı bir dəfə ona təşəkkür etməyin vaxtıdır. Çünki sənin sadə, normaldır cavabının arxasında onun səssiz, lakin güclü mesajı gizlənir. Mən hər şeyi etdim ki, sənin üçün yaxşı olsun. Ona görə də gəlin atalarımızı da qiymətləndirək. Onların fədakarlığını, qayğısını, görməyi, səssizcə içlərində gizlətdikləri düşüncələrini anlamağı öyrənək.